Amma bilirsiniz, mərkəzi televiziyada hələ bu gündə, ə, deməli, priqonla bağlı, deməli, aşağılayıcı materiallar göstərilir. Ə, video, sənətli filmdə artıq çəkiblər. Ə, bu günləri biraz öncə gələn məlumat da bundan ibarət oldu ki, Belə görsəniz ki, yəni bunlar hamısı təbii ki, onu siyasi səhnədən çıxarmaq üçündür. Çünki Priqozin bu günləri reytinqinə görə bəlkə də Putini ötüb. Yəni o, e, rus xisləti, rus məzmunu, aqressiya kimi məsələn belə sevgi ilə yanaşırlar. Güya xalq qəhrəmanıdır Priqozin. Güya Ukraynanın nasizlə e, xilas edirmiş. İndi bilirsiniz, Azərbaycanlı və Ukraynalı tamaşaçı, oxucu, dilləyici üçün ola bilsin bu məsələlər qəribə gəlir, qərim, amma indi siz götürün o dərinlikdə yaşayan Rusiya vətəndaşları onlar mərkəzi televiziyadan başqa heç bir yerdən informasiya ala bilmirlər. Və o insanlar üçün Priqojin mə'nədə xalq qəhrəmanıdır. Və bu mə'nədə həlak onlardan götürülməsi ilə bağlı görünür ləncimələr var, amma rəsmi dövlət kanallarında Priqojinə başqılar var. Təbii ki, istənilən halda bu hadisələrin davamı olacaq. Yəni bu bir mənalı belədir, çünki tərəflər heç-heç deməli müəyyən mənada oynayıblar. Güya Priqojin məsələ müəyyən üstünlük qazandı ki, siyasi hakimiyyəti tərəfətdir, lənciddir, nə bilim, nəysə gözdən saldı, bütövlükdə gözdən saldı. Amma ə, onun tələblərinin heç bir yerinə yetirilməyib bu mənada. Yəni siyasi ə, belə deyək də, Müdafiə Naziri və Başqərədər rəisi dəyişdirilməyib bu da əsas bilirsiniz yeganə siyasi tələbi bu idi. Putin çox yaxşı bilir ki, və o cümlədən də Rusiya tarixində 106 il əvvəl baş verənləri Putin yaxşı bilir. 106 il əvvəl nə baş vermişdi? 1917-ci il yadıza gəlir. 1-ci Dünya müharibəsindən qocan rus əsgərləri əvvəl fevral burja inqilab elədilər. Və fevral burca inqilabından sonra Kerinski'nin başçılığı ilə bir müvəqqət hökumət yaradıldı. Müvəqqət hökumət yaradılanda yay aylarında deməli müvəqqəti hökumətlə yerli sovetlərin bir qarşıdurması oldu və həmin müvəqqəti hökumətin e, müdafiə naziri general Andrey Kornilov bir çevrilik etmək istədi, amma alınmadı, çünki siyasi dəstək qazana bilmədi. Bu gün baş verənlər ondan xəbər verir ki, 1917-ci ilin 25 oktyabr, indi yenə stilə 7 noyabr, oktyabr inqilabına bənziyəcək bir çevriliş olacaq nə mənada. Priqojini hələ ki siyasi dairələr, siyasi açıq, yəni silahlı müxalifəti dəstəkləyən siyasi müxalifətlə birləşməyiblər hələ. Və bu proses gedir bu dəqiqə Rusiya ərazisində. Bunu Putin bilir, ona görə də maksimum siyasi, hərbi müxalifəti, yəni silahlı müxalifəti öz ətrafında saxlamaq istəyir. Və təbii ki, Kreml-dəki başqa güclər və müəyyən mənamda belə deyək, Putin artıq nəzarət edə bilməyəcəyi, bilmədiyi güclər və yaxşı başa düşəndir ki, Putin artıq Rusiyanı idarə etmək gücündə, qüdrətində, bacarığında deyil. Bu o, siyasi dairələrlə əlaqələri olan digər maliyyə oliqarx qrupları ilə əlaqələri olan digər xüsusi xidmət orqanlarının belə deyək iri ranklı e, mərkəzləri o cümlədən e, beldiya bu qarşıdurmanı yaratmağa ciddilər ki, yəni e, beldiya Rusiyada istənilən halda yəni öz, e, siyasi hakimiyyətə çatmaq niyyətlərinin yerinə yetirilsinə. Bir daha təsdiq edirəm ki, Putin üçün yaxşı ağac oldu ki, 23-24 iyunda o başa düşdü ki, e, deməli onun ətrafı yoxdur, onu müdafiə edəcək. O cümlədən e, hərbi qüvvə yoxdur, çünki bilirsiniz, Rostovardiya qaçıb çəyib yığılmışdı Moskva qırağına, bir az yolları e, deməli ekskavatorlarla dağıtdılar ki, gəcələndə ə e, bu tanklar texnikalar keçə bilməsin Oka çayının ətrafında. Bütövlükdə, yəni Ukrayna arasından çıxıb Rostova qədər getdi və orada bilirsiniz, cənab hərbi dairəsinin əsas hərbi dairədə Ukrayna ilə müharibə aparan o ikinci ordu filan hamısı orda dılar. Yəni gələcəklərdən söhbət gedir. Bəli. Onun qarşısına Moskva vilayətinə çata-çata qədər, yəni Tula-nı da keçənə qədər qarşısına eşq çıxmadı. O cümlədən Voronej istiqamətindən, o cümlədən Lipetsk istiqamətindən Putin çox yaxşı başa düşdü ki, bu gün Rusiyada, ə, deməli, nizami dövlət qurumlarından ə, belə deyə Çevika Wagnerə qarşı çıxacaq qüvvə yoxdur.